Bir nəfər şərab içirdi, imamdan üzü gəldi. Əlbəs, kuzənin içərdə, səhəngin içində şərab içir, imamdan üzü gəldi, imam da nədir onun içərisində? Utandı deməyə şərab, dedi, su. İmam dedi, onda tök ondan biraz əllərimi. Əli əsə-əsə qaldırdı kuzənki döksün imamın əlinə, əl üstü şərab çevrildi, sua oldu. Su gördü tökülür şərab yerinə. Baxdı, dedi ki, mən kiməm? Dedi, sən o şəxsən ki, şərabı sua çevirirsən. İmama dedi, sən o şəxsən ki, şərabı sua çevirirsən. Yolun şərab çeyizə gəlirdi, imamı gördü, piyan idi. Qayıtdı dala qaça-qaça getməyə. İmam qaçdı, arxadan çatdı həmən şəxsə. Dedi ki, qaçsın, amma bizdən qaçsın ona. Nədən qaçsın, qaçsın, bizdən qaçsın. Günah elədiniz, yenə də bizə tərəf gəl. Nicat yeriz, bizdən başqası dövür çünki. Da var şoki Kərbəla Aldı səbrimi neynə var Ateşin dildən səs gəlir Səndə yatan şahə canın fəda Ey din əhli rəvsan Gözəl səhmürə var Gözəl səhmürə var Kündə eşq oldu təfsir Azad əli oldu təqrir Soti heyhat min nəvvillə Ucaldı həm səndə zikri təkbir İzzətin ərşə çatır Noh əflakə çatır Noh əflakə çatıb Çün ağam səndə yatıb Ağam səndə yatıb Ağam səndə yatıb